Fransada 2016-cı ildə polis avtomobilində ölən qara dərli gənc Adama Traore ilə bağlı etiraz aksiyası keçirilib. Axras xəbər verir ki, Adama Traore haqqında həqiqət çağırışı ilə Ədalət Sarayı binasının önündə toplaşanlar polis zorakılığına etiraz ediblər. Məlumata görə etirazçılarla polis arasında qarşı durma yaşanıb. Polisin göz yaşardıcı qazla müdaxilə etdiyi deyilir. Aksiyaya 19 min insan qatılıb. Onların arasında sarı jiletlilər də olub. Qeyd edək ki, ekspertiza gəncin ölümündə polisin günahı olmadığını bildirsə də, Traore'nin ailəsinin istəyilə yenidən aparılan ekspertiza onun boğularaq öldüyünü təsdiqləyib. Fransada nümayişlər məhz ekspertizanın nəticəsinin ictimaiyyətə açıqlandığı vaxt başlayıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.